Hoş gördük hörmətli Kanal 13 izləyiciləri. Hər birinizi Kanal 13 studiyasından salamlayıram. Xalqla bir arada verilişində yenidən biz sizin qarşınızdayıq. Dəyərli izləyicilərimiz yayımıza keçməmişdən öncə bizim yayımızı maksimum bəyənib paylaşmağınızı, kanalımıza abunə olmağını sizdən xahiş edirik ki, apardığımız maraqlı müzakirələr, səslənən fikirlər daha geniş auditoriyaya çata bilsin. Hörmətli izləyicilərimiz, başlıqdan da gördüyünüz kimi bugün bizim əsas müzakirə mövzularımızdan biri ölkəmizdə yeni ildən sonra baş vermiş qiymət artımları ilə bağlı olacaq ki, bildiyiniz kimi çörəyin, unun, tütün məmulatlarının ardınca da bir çox ərzaq məhsullarının qiymətləri artmaqdadır. Azərbaycan hakimiyyətinin birbaşa rəsmi şəxsləri bildirməsələr də dolayısıyla yolla həmişəki kimi parlament üzvlərinə və yaxud da özlərinə yaxın olan iqtisadçılara bildirirlər ki, bu qlobal bağlaşma ilə bağlıdır, obyektiv səbəbləri var, bizimlə heç bir əlaqəsi yoxdur. Bu bizim yəni qiymətləndirə biləcəyimiz bir məsələ olsa da bizim də özümüzün yanaşma tərzimiz olacaq, bunlara qiymət bildirəcəyik. Digər bir mövzu isə ondan ibarətdir ki, bildiyiniz kimi qardaş Qazaxıstan dövlətində çox xoşagəlməz hadisələr baş verdi dünən axşam. Naməlum silahlı şəxslər Qazaxıstanda din, sivil etirazçılara atəş açmağa başladılar. Mən bu ətrafda qısa bir giriş verəcəm, amma bundan əvvəl istəyirəm ki, sizə bugün bizim studiyamızın qonağını təqdim edəyəm. Studiyamızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Xoş gördük Sərdar Bey. Təşəkkürlük dəvətinizi qəbul etdiyiniz üçün belə bir gündəmin qaynar olduğu bir dönəmdə. Mən istəyirəm Sərdar Bey və izləyicilərə qısa bir giriş verəm, ondan ibarətdir. Mən istəyərdim ki, sual verəm. Azərbaycandakı üzdə olan şəxslər, Azərbaycanın siyasətçiləri, Sərdar Bey çox demokrat adamdır. O da tənqidləri də, təqdirləri də mələ gəlir ki, dinləyəcək və özünün yanaşmasını ortaya qoyacaq. Azərbaycan siyasətçiləri nə istəyirlər? Qazaxıstanda nə baş verdi? Bu xronoloji ardıcıllıqları ümumiyyətlə sadalamaq lazımdır. Qiymətlər artdı, Qazaxıstanda xalq axışdı küçələrə, küçələrə çıxandan sonra, bir gündən sonra hansısa bir situasiyada Qazaxıstan hökuməti geri çəkildi, hökumət istifaya getdi, xalqın ilkin tələbləri yerinə yetirildi, qazın qiyməti əvvəlkindən də aşağı həddə salındı, amma daha sonra xalq siyasi tələbləri ilə sürməyə başladı. Onlar dedilər ki, Nursultan Nazarbayev istifa verməlidir, Rusiyadan asıllıq azaldılmalıdır, biz KTMT-dən çıxmalıyıq, Avropaya inteqrasiya etməliyik və bir çox beləcəsində siyasi tələblər səslənməyə başladı. Əlbəttə, bu xalqların özlərinin tələbləridir. Onlar nə istəsələr, hansı tələbləri istəsələr, xalqlar mənim fikrimə görə, Sərdar Bey, həmişə haqlıdırlar. Amma mənim əsas diqqətimi cəlb edən bir məqam bundan ibarətdir. Yenə deyirəm ki, Azərbaycanın siyasiləri nə istəyirlər? İki gün ərzində, az qala gün ərzində 10-15 status yazılırdı. Qazaxıstandakı o ixtişaşlar olmamışdan əvvəl təqdir olunurdu prosesdə. Belə olmalıdır, Azərbaycanda da, əlbəttə, biz bunu demirik, Azərbaycan xalqı indi deyə damğa vuracaqlar ki, yox, xalq etirazlarının qarşısını almaq istəyirlər. Xeyr, Azərbaycanda xalq nə vaxtı, hansı yolla dəyişiklik eləmək istəsə, biz onun qarşısında, yəni boynumuz qıldan incə olacaq. Azərbaycan xalqının istəklərinə biz boyun əymiş olacaq. Amma istənilən halda bu xalqı yönləndirmək bu siyasətçilərin, bu ictimai xadimlərin işi deyil. Siz bu xalqı hara yönləndirmək istəyirsiniz? Nə eləmək istəyirsiniz? Qazaxıstanda nə baş verir? Qazaxıstanda nə oldu? Demokratiya oldu. Rusiyanın qurduğu tələydir. Bir çox ilkin dönəmlərdə Rusiyanın bu tələ olması ilə bağlı, Rusiyanın orada çirkin planların olması ilə bağlı fikirlər səsləndi. O adamları topa tuturdular ki, bunlar ağıllı çıxıblar, hər yerdə bir iz axtarırlar. İz axtarmadılar, gördünüz nə oldu, nə baş verdi? Qazaxıstan işğal olundu. Türkiyənin burada işinə çomaq salındı. İmkan verilmədi. Böyük planlar. Qazaxıstan bir müddət bundan əvvəl 2022-ci il üçün Amerika Birləşmiş Ştatlarının ordusu ilə əməkdaşlıq barədə saziş imzalamışdı. Türkiyə ilə çox ciddi strateji sazişlər imzalamışdı. Bu sazişlərin pozulması, Qazaxıstanda xaosun olması kimə sərf eləyirdi? Biz demirik ki, orada Qazaxıstanda xalqı meydanlara Rusiya çıxardı. Xeyr, sadəcə olaraq siyasətdir bu. Baş vermiş hadisələrdən, situasiyadan öz xeyrinə istifadə eləmək. Rusiya da bu situasiyadan bundan istifadə elədi. Mən ona görə narahatlığımı ifadə edirəm ki, xalqlar ağılla idarə olunmalıdırlar. Sabah belə bir situasiyada, eynən Azərbaycan hökuməti də Qazaxıstandakı kimi medianı boğub,
bütün siyasi münasibətləri məhv edib, ölkədə diktatura kimi bir sistem hökm sürür, siyasi məhbuslar həbsxanalarla doludur. Qazaxstan da eyni sistemdir. Xalqları sıxıb, istənilən halda burada günahkar hökumətlərdirlər. Amma hökumətlərin bu, necə deyirlər, diktator, avtoritar xislətini Azərbaycan və yaxud da digər türk xalqlarının, türk dövlətlərinin dövlətin sıradan çıxmasına, xalqın mənafilərinə zərbə vurulmasına xidmət etməməlidir. Bunu bizim fikir adamlarımız, aydınlarımız, ictimaiyyət nümayəndələrimiz, siyasətçilərimiz, partiya rəhbərlərimiz bunu yönləndirməlidirlər. Mən izləyicilərimizdən də Sərdar bəyəndə üzr istəyirəm, çünki mənim narahatlığım çox böyüdür. Sərdar bəy də yəqin ki, mənim fikirlərimin razılaşmadığı və razılaşdığı məqamlar olacaq. Elə bu qaynar gündəmlə də istəyirəm birbaşa Sərdar bəyə elə bu mövzuları ötürəm. Sərdar bəy özünün mövqeyini bildirsin bəy. Buyurun. Ha, belə çıxı ki, sən hər şeyi dedin da bizə bir şey qalmadı. Buyurun, buyurun. Əvvəl onu deyim ki, hər an bir hadisəyə görə elmi şəkildə qiymət versin. Elə belə qara gürü şəkildə qiymət vermək olmaz. Antik dövrdən belə bir prinsip məyən olunub. Hər hansı bir hadisədən kim xeyir götürübsə, həmin hadisəni o törədib. Qazaxstanda baş verən hadisədən kim xeyir götürdü? Hakimiyyət xeyir götürdü mü? Yox. Xalq xeyir götürdü mü? Yox. Kim xeyir götürdü? Rusiya. Rusiya öz qüvvələrini oraya yeritdi. Ümumiyyətlə, iqtisadiyyat haqqında elmidə belə bir müəyyən edilmiş qayda var. İxtisasların üç səbəbi var. Birincisi, hakim elita. Hakim elitada narazı qalan elita. Əgər elita parçalanıbsa, o elita o cürə ixtisaslar təşkil edib hakimiyyətini, hakimiyyət öz mövqeyini möhkəmləndirmək istəyir. İndiki halda Qazaxıstanda bu yoxdur nəyə görə? Çünki biz baxırıq, hakimiyyətdə olan kimsə o ixtisasları müdafiə eləməyib. Keçkən, nə parlament oturanlar, nə həm də Qazaxıstanda tayfa rejimi olduğuna görə orada yad adamlar yoxdur. Yəni, hakimiyyətdə təmsil olunan adamlar müəyyən bir klana məxsus olan adamlardır. Deməli, bu ixtisaslar yuxarıdan təşkil olmuş ixtisaslar deyil. İkincisi, xalq ixtisası. Doğrudan bunu xalq ixtisasıdır. Bundan qabaq da Qazaxıstanda bu cürə addımlar atılıbdır. Müəyyən qiymətlər qalxdı. Heç bir narazı olur. Birdən-birə bu cürə eyni zamanda Qazaxıstanın 12-13 ən böyük şəhərində bu ixtisaslar başlayıb. Adətən, xalq ixtisasları regional müstəvidə başlayır. Bir şəhərdəki olan adamlar narazı qalırlar. Burada deyə bilərlər ki, bir rayonda oldu sıçradımız. Amma bir şey unutmayın ki, Qazaxıstanda bu ixtisaslar olan şəhərlərin arasındakı məsafə ümumiyyətlə 3-4 min kilometrdir. Yəni 2000, 1000 kilometr bir-birinə aralıdır bu şəhərlərin çoxusu. Yəni o cürə məsələn bu şəhərdə adamlar keçsin, orada da informasiya isə bu cürə böyük bir ixtisaslar törədə bilməz. Qalır üçüncü variant, xarici qüvvələrin törətməsi. Aslında baxsan, Qazaxıstandakı baş verən hadisələr mənim üçün gözlənilməz olmadı. Əgər 2 həftə, 3 həftə bundan qabaq mənim belə bir sual verdilər. Yadınıza gələn Nursultan Nazarbayev belə bir bəyanat verdi ki, Azərbaycan gəlsin, gitsin Kollektiv Təhlükəsizlik Şurasına. Onda mən həmin dövrdə çıxış elədim bütün televizorlarda. Bu sualı mənə verdilər. Mənim də cavabım bir mənalı oldu ki, görsənir ki, Rusiya Qazaxıstanda Nazarbayevə həddən artıq ciddi təzyiqlər edir. Yəni, 2 həftə bundan qabaq mən televizorda dedim ki, Rusiya Nazarbayeva Turan ideyasını verdiyinə görə, Türk dövlətləri təşkilatının yaradılmasında təşəbbüskar olduğuna görə, Turan ordusu ideyasını verdiyinə görə, orada Rus əlifbasından imtina etdiyinə görə, Rus dilinin qadağan edildiyinə görə, Rusların çıxarılmasına görə və s. və s. Mütləq Nazarbayeva cəzalandıracaq. Bundan 2 həftə üzərində bundan qaldı və onun özünü qorumaq instinkti ilə göy Azərbaycanı da dəvət etməsi bir növ Rusiyanın özünə qarşı olan təzyiqlərini yumşatmaq istəyirdi. Təbii ki, buna nail ola bilmədi. Əslində baxsan, təbii ki, Qazaxıstanda hakimiyyətin çox böyük qüsurları var. Çox ciddi qüsurları var. Amma mən bir sağ partiyayam. Mənim üçün daha çox o sosial problemlərdən daha çox məni maraqlandıran qlobal müstəvidə və milli müstəvidə gedən proseslərdir. Bundan qabaq Rusiya dəfələrlə Qazaxıstanın şimal ərazilərinə iddia edibdir. Baxacaqsınız, bu hadisələrin sonunda ya Qazaxıstan Qazaxlar onlara deyirlər ki, gəlin müharibə eləyək, hər bir ehtiyacı başlayır. Baxacaqsınız, bu hadisələrin sonunda ya Qazaxıstan müstəqilliyini itirəcək, ya da şimalda böyük bir hissəni ruslar necə ki, gidilər Ukraynaya, həmin ərazidə orada daxil olan rus qoşunları var. O rus qoşunların köməyində şimalda hansısa bir separatist uzaq yaradacaqlar.
Aslında baksan bu birinci burada esas məqsəd Rus burada bir daşını iki quşu bir Turan ideyasını məhv eləmək, Turan dövlətlər birliyini məhv eləmək. Bilirsiniz bu Turan təşkilatının da Türk dövlətlər birliyində ideya mərhum Nazarbayev idi. Aqsaqqallar şurasının sədri də Nazarbayev idi. Təsəvvür ki Nazarbayevə qarşı aparılan bu siyasət bütünlükdə Nazarbayevin bütün o ideyalarına qarşı Turan dövlətləri ilə bax Türk xalqlarının birləşməsinə bax ideyasına qarşı Rusiyanın vurduğu ən böyük zərbə. Burada çox maraqlı bir şey var ki əgər biz baxsaq bu hadisəyə verilən qiymətdə mən o Qazaxıstanla verilən məlumatların altında rəylər yazdı. Diqqətlə fikirli rəylərə orada çoxlu Rus familiyalı adamlar cəmaatı qızışdırırlar. Axıra qədər gedin, axıra qədər gedin. Tutaq ki, cəmaat nədən narazı? Qazın qiymətini qaldırmasından. Qazın qiyməti əvvəlkindən də aşağı salındı. 50 təngə. Əlavə olaraq bütün hökumət istefaya göndərilib. Hətta Tokayev deyir ki, parlamentdə buraxacaq. Buna baxmayaraq əl çəkmirlər. Özü də bütün şey Nursultan Nazarbayevin əleyhinə yönəlib. Nəvəl Nursultan Nazarbayev gedəndən sonra tutaq ki, Rus qoşunlarının Qazaxıstan dəvət edilməsi elə ildırım sürətlə hazırlar inşallah 24 saat ərzində bir müstəqil dövlət, bir düşmən dövlət tərəfindən işğal oldu. Və bununla da demək olar ki, Turan ideyası, təzəcə doğulmuş bu Turan ideyası, talib böyük bir sual işarə. Hətta baxın Türkiyə bir reaksiya verə bilməyib. Hadisələr o qədər sürətlə işə verir və gözlənilməzlik effekti o qədər güclü olub ki, Türkiyə ayılıb bu hadisəyə vaxtına müdaxilə edə bilmədi. Mən də deyəcəm burada Qazaxıstan da böyük günahları var. O günahlar deyəcəm. İkinci ən əsas mühüm məsələ burada diqqətinizi bir şeyə cəlb eləməzdir. Əslində baxsan Ərəb baharından sonra yadınıza gəlsin, o vaxt mən deyirdim ki, qlobal iqtisadi böhran ikinci zərbə vuracaq Keçmiş SSR Respublikalarında. Ondan bir qədər sonra Ukraynada Rusiya-Ukrayna münaqişəsi başladı. İndi artıq Qazaxıstan-Rusiya münaqişəsi başlayıb. Ayın 10-da Avropada birbaşa Ukrayna-Rusiya, sonra isə Rusiya-NATO arasında təhlükəsizliyin təminatı ilə bağlı bir yığıncaq keçiriləcək. Həmin yığıncaqda Rusiya öz əlini gücləndirmək üçün çox ciddi bir ona kart lazım. Bu kartda Qazaxıstan. Yəni faktiki olaraq Rusiya Ukraynada hansısa güzəşlərə gedəcəksə iki oboyda Qazaxıstandan əlavə güzəş əldə elədi. Kim çatdığını demək istəyirəm. Və Türkiyədə ən böyük zərbələrin birini vurdu. Türkiyənin Ukraynanı müdafiə etməsinə çox böyük bir zərbə vurdu. Yəni Rusiya artıq Qazaxıstan kartından istifadə etməklə Ukraynanı da təhirləməz deyəcək. O cümlədən Türkiyənin Ukraynanın arxasından çəkilməsinə gətirəcək. Bu isə NATO-nun çəkilməsi demək olacaq. Və beləliklə, faktiki olaraq çox ciddi bir geriş elədi Rusiya. Açıqı deyim ki, bu qeyri-adi dərəcədə inci hazırlanmış bir plan idi. Bilirsiniz, SSR dağılacaq, üç dövlət o dağılmağa qol çəkib, Belajevski, Belarusiya, Rusiya, Qazaxıstan. Bugün Belarusiya bir məna şeydə Rusiyanın yanındadır. Qalır Qazaxıstan. Artıq Qazaxıstan da o üçlüyə qoşulur. Yəni, Putin ki, neçə illərdir deyək, SSR parçalanmış, bir SSR bərpə eləyəcək, o necək, bu necək. SSR'in bərpə etmə cəhdində o üçüncü ayaqca çatışmı, o üçüncü ayağı da artıq əldə elədilər. Yəni, Belajevski sazişini imzalayan üst dövlət bugün də müttəfiq, zorla müttəfiq olma vəziyyətinə gəlir. Baxın, Qazaxıstanda olan hadisələrlə Belarusiyada olan hadisələr mahiyyətcə eyni formaca fərqlidir. Mahiyyətcə eyni nədir? Rusiya, Belarusiyanı da gətirdi, özünə müttəfiq elədi. Halbuki seçkilərdən qabaq Lukashenko deyir ki, Belarusiya bir kolxoz dərgidə birləşən Rusiya bizim öz müstəqilliyimiz. Amma o seçkilərdə uduzandan, başına oyunlar gələndən sonra Getdi Putinin qoltuğuna və Putindən çox oldu Rusiyanın imperiyasının bərpaçısının tərəfdarı. Qazaxıstan isə mümkün qədər Rusiyadan uzaqlaşmağa cəhd edirdi və bu hadisələrin nəticəsində Rus qoşunları Qazaxıstana girməklə Qazaxıstanlar da o Belajevski müqaviləsini bağlayan imzaların imzalayan dövlətlərin tamamladı. Yəni o əsası tamamladı. Bundan sonra daha ciddi əgər Avropa və Amerika və o cümlədən Türkiyə bu hadisələr müdaxilə etməyəcək təqdirdə çox ciddi geopolitik oyunların gedəcəyini mən proqnozlaşdırıram.
Və bu vaxt ilə necə ki, Ərəb Baharı bütün Ərəb dövlətləri bir-birinə məhv elədi. İndi isə keçmiş SSR respublikalarına bir-birinin ardında Ukraynada kimi, Qazaxıstanda kimi hadisələr baş verdi. Bir çoxları bunu demokratiyanın qələbəsi, təntənəsi kimi qiymətləndirir. Burada da heç bir demokratiyadan söhbət getmir. Orada küçəyə çıxan adamlar... Çağır, yaxşı, bəs onda özür istəyirəm. Bu xalqlar özlərinin azadlığına, demokratiyalarına necə nail olsunlar? Baxın, bu çox yanlış bir təsəvvür. Xalq, xalq Qazaxıstanda, xalq ayağa qalxmıyor. Qazaxıstanda, bilirsiniz, 16-17 milyona yaxın adam var. Bütünlükdə aktiv şəkildə müdaxilə eləyən, prezident aparatı yandıran, prokurorluğu yandıran. Hətta mən sizə deyim ki, o hadisələrin içində 5-ci kolon dediyimiz, Qazaxıstandakı 5-ci kolon, Azərbaycandakı 5-ci kolondan 100 dəfə güclüdür, onu bilin. Yəni, polislər, mülkü paltar giymiş polislər, mülkü paltar giymiş icra başçılar, mülkü paltar giymiş, cəmaat içərisində girmiş və Rusiyanın məhz Qazaxıstana daxil olmasına zəmin hazırlayan adamlar, ora küçəyə çıxardı bir 100-200-ə yaxın cavan oğlan, hazırlanmış bir adamlarıdır, dəqiq məlumatım var. Sonradan onların afadı o hərəkətə 5-ci kolon nümayəndələri daxil olur. Məsələn, bəzi rayonlarda polis keçib, tutaqca güvə keçib xalqın tərəfinə. Nə? Və daha burada, sonra abibatilərdə burada xalqın tərəfinə keçmək nə demək? Bə, burada vətəndaş müharibəsi gedir, burada nə baş, Qazaxıstanda nə baş verir ki, fikir verin, ilk andan tərəfdən söhbət gedir, xalqın tərəfinə. Yoxsa xalq çıxdı küçüyə, dərhal birinci reaksiya hökumətin bu oldu ki, nə istəyirsiniz? Komissiya yaradır. Öç istifa verdik, verdik. Qiymətləri saldıq, saldıq. Parlamentin buraxılmaqsın, istəyirsiniz, buraxaq. Nusuldan Nazarbayı uzaqlaşsın, o şuranın üzərində uzaqlaşdırdı. Ölkədən çıxsın, çıxsın, heykəlin yıxdı, yıxdı. Dayanmır proses. Rusiya qüvvələri gələn, indi bundan sonra baxın, gün Qazaxıstanda hadisələr sayılacaq. Amma Tokayev özü dəvət, Putin təklif edəndən sonra özü dedi ki, bəli, mən çox yerində və məntiqli olan təklifdir ki, Rusiya ordusu Qazaxıstana gəlsin. Putin deyil, hə? Yox, Tokayev dedi, Qazaxıstana prezident. Putin əvvəlcə, baxın, bu Rus qoşunları olmamışdan qabaq, Rus mətbuatı bu işi başladı həllandırmağa. Kolleti təhlükəsizlik qoşunları oraya gitsin ya yox. Bir dəqiqə Sərdar Bey, bəli, Rus mətbuatı. Yox, mən izləyirdim də, hətta Rusiyanın rəhbərləri deyil ki, bu barədə bizə müraciət olunmuyor, qoşunun yeridilməsi. Halbuki belə bir söhbət getmir. Yəni, ideya Rusiya verdi, qoşunun yeridilməsi ilə bağlı. Və Putin deyir ki, bizə bu barədə müraciət olunmuyor, müraciət olunsa, əvvəlcə dedi ki, Rusiya müdaxilə eləməyəcək. Adamını soruşur ki, sən deyir ki, müdaxilə eləməliydin ki, burada laptop zaman çıxıb, işsizliyə, kasıbçılığa görə nəsə eləyir. Sən nə görə müdaxilə eləməliydin, harada xalq çıxıb öz haqqını tələb eləyəcək, sən müdaxilə eləməlisən. Əvvəlcə dedi, biz müdaxilə eləməliyik. Ondan sonra dedi ki, əgər bizə müraciət eləyərlərsə, biz bu məsələyə baxarıq. Və ondan bir neçə saat sonra Tokayevdəki Rus qoşunlar gəlsin. Və Tokayevin Rus qoşunlarını Qazaxıstana dəvət etməsi ilə bağlı televizyonda çıxışı bəyanata baxanda istənilən adam başa düşür ki, Tokayev çox ciddi pressing altında o bəyanatı verib. Yəni, özü hür iradəsi ilə, xoşluğundan, belə tutaq ki, doğrudan milli maraqlar nəzərə alıb onu vermir. Onun çıxışına kim qulaq açır alsın? Başına bir avtomat dirənmiş adam necə bir bəyanat verir? O vəziyyətdə o bəyanatı verdi. Yəni, ölüm təhdidi öz iradəsi yani altında o bəyanatı verməli. Və sizi %100 inandırıram ki, o bəyanatdan qabaq Rus qoşunları artıq gəlib girmişdir Qazaxıstana. Eyni ilə Qarabağda necə ki, üç tərəfli bəyanat imzalına qədər Rus qoşuna gəldi ki, Azərbaycana. Eləcə də Tokayevin bəyanatına qədər artıq Rus qoşuna gəlməyəcək. Zaten Rus konstitusiyasına görə, Rusiyanın sərhədlərindən kənarda olan Rusların hüquqlarının təhlükəsini təmin etmək hüququnu Rusiya üzərinə gəlir. Orada da əhalinin 30% Rusdur, xüsusən şimal zonasında. Onların təhlükəsini bəhanə eləməklə Rusiya öz konstitusiyasına görə girə biləcək. İlk saatlarda, Sərdar bəy, ilk saatlarda o Zaxarova Xarici İşlər Nazirliyi bildirdi ki, biz prosesləri yaxından izləyirik və orada yaşayan Rusların hələ ki, necə deyərlər, döyülməsi, öldürülməsi faktı yoxdur. Yəni, bir də bir növ mesaj idi ki, hə, Ruslara birdən nəsə olar, biz onda müdaxilə edirik. Əslində baxsan, orada o ölüm hadisələrində törədən, oradakı silahlı şeylər, hamısı Rusiyanın əlidir. Mən Rus mətbuatının orada gedən hadisələri paralel izləmişəm. Deməli, Rus mətbuatında nə yazılıbsa, nə deyilibsə, 2 saat sonra Qazaxıstanda hadisələr baş verir. Yəni, Qazaxıstanda baş verib, Rusiyada əksədə verməyib. Rusiyada prognozlar verilib, fikirlər deyilib, belə olar bilər, belə olar bilər, dərhal Qazaxıstanda 2 saat sonra olur. Bu onu göstərir ki, əksinə baxsan, bu Qazaxıstanda baş verən hadisələr hamısı Rusiyanın bilavasitə işidir. Bu həm
onu yanvar Ukrayna ve NATO ile danışıklar da Rusya için oldukça vacib bir faktordu ve Qərbi fakt karşısına koymaktı. Bilirsiniz bu Kazakistan'ın enerji ihtiyaçlarının Avropaya verilmesi vesaire vesaire Rusya'nın gaz asıllığına xilas edilmesi meseleleriyle bağlıdır. Diğer taraftan Rusya açık şekilde dəfələrlə Turan'ın əleyhine olduğunu, Türk Dövlətlər Birliyinin yaranmasının əleyhine olduğunu bəyan eləmişdi. Bu isə Nursultan Nazarbayev'in əleyhine olan bir bəyanat. Çünkü niye? Türk Dövlətlər Birliyi ideyası da, Turan ideyası da, Turan ordusu ideyası da bir daha təkrar edelim ki, Nursultan Nazarbayev'e məxsusdur. Bir şey bilirsiniz. Nursultan Nazarbayev ildırım suretini Rus əlifbasından imtina elədi. Rus Kazakistan'da Kazak dilini dövlət dili elan edildi. Rus dilində danışmağa qadağan elədi. Məktəblər ləğv oldu. Məktəblər hamısı ləğv oldu. Rus hamı keçdi. Kazak dili təhsilinə keçdi. Eləcə də milli kimlik məsələsi baxımından milli. Hətta bilirsiniz de Türkistanı təklif elədi ki, Türkistan Turan Dövlətlər Birliyinin paytaxtı olsun. Kazakistan qədim şəhərlərindən biri. Yəni o dərəcədə Nursultan Nazarbayev bu Türk birliyini, Türk xalqlarının birliyini tərtər. Ha burada indi siz deyə bilərsiniz bəs hökm əlbəttə düşmənlər bizim səhvlərimizin üzərində bu işləri qururlar. Əgər Nursultan Nazarbayev o demokratik tribalik siyasət aparmasaydı, uzun müddət hakimiyyətdə qalmağa cəhd eləməsaydı. Əsas məsələ də bu. Bizim Qazaxıstanda yaxın qohumlarımız var. Onlar deyir ki, cəmaət yorulub. Mən bu yorulub sözünü ifadə eşidəndə yadıma demokratiyadan bağlı bir fikir düşdü ki, demokratiyada hakimiyyətlərin dəyişilməsi hakimiyyətlərin pis idarə olunması ilə bağlı deyil. Demokratiyada hakimiyyətlərin uzun müddət olmasının insanları yorması ilə bağlıdır. Hakimiyyət dəyişilməsinin səbəbi. Yəni, əgər bir adam uzun müddət hakimiyyətdə qalırsa, insanlar yorulur siyasi cəhətdən. O baxımdan, Nursultan Nazarbayev, hətta o Tokayev gətirdi prezident eləyəndən sonra özünü elbaşı elan etməməli idi, Təhlükəsizlik Şurası sədrliyindən çıxmalı idi. Mümkün qədər arxa plana keçib, amma o ideyalar həyata keçib, amma görünür burada insan xislətində də müəyyən şeylər var. Əl çəkə bilmədi o hakimiyyətdən və digər ən ciddi səhvsi Türk Dövlətlər Təşkilatının səhvi oldu. Baxın, bu Türk Dövlətlər Təşkilatı 2040-cı ilə bağlı bir plan qəbul eləmişdi, yadınıza gəlir, bilməm. Mən onda dedim ki, bu Türk Dövlətlər Təşkilatı ilə beşisində boğmaq deməli. 40-cı il nədir? Dünya ildırım sürətini hadisələr inkişaf edir. Bunlar 20 il bundan sonra üçün hansısa bir Türk Dövlətlər Birliyinin hansısa bir addımı ilə bağlı plan qəbul. Halbuki ATƏT-in tutaq ki, ATƏM-in ATƏT-ə çevrilməsi cəmisi 10 il çəkdi. Bilirsiniz, əvvəlcə də Avropa Təhlükəsizlik Məşvərə Şurası yaradılmışdı. 10 ildən sonra onu elədilər təşkilat. Bunlar isə 20 ildə 20 illik bir proqram elədi. Təbii ki, o 20 il ərzində nə üçün sakit durardı burada, nə Rusiya sakit dura bilərdi, nə də başqa bu birlik istəməyən xalqlar dövlətdə sakit duracaqdı. Ona görə də, baxın, aviasiyada belə bir qayda var. Hər hansı bir təyyarə göyə qalxarkən müəyyən vaxt ərzində müəyyən hündürlük əldə eləməzsə mütləq düşür yerə. Ona görə diqqətimi verin. Təyyarələr göyə qalxanda çox böyük sürətlə hündürlüyə qalxırlar. Belə yavaş-yavaş qalxmırlar. Siyasət də belədir. Hər hansı bir ideyanı verdinsə, bu ideyanın əleyhdarları çoxdursa, o ideyanı ildırım sürətlə həyata keçirmədinsə, o ideya sənin özün əleyhinə işləyəcək. Türk dövlətlər ideyası Nursultan Nazarbayevin əleyhinə işlədi. Çünki niyə? İdeyanın həyata keçirilməsində olduqca ləng addımlar atıldı. Sərdar bəy, burada digər bir məsələ bundan ibarətdir ki, mən o sualı verdim, istəyirəm bir qədər onu açaq, çünki izləyicilərimiz də burada. Əlbəttə, hakimiyyətlərin idarə etməsi, xalqların yorulmasına, siz deyən kimi nəhayətində meydana çıxmasına səbəb olur. Mənim də verilişin əvvəlində dediyim buydu ki, fikir adamları, siyasi xadimlər, partiya rəhbərləri bu xalqa bir yol göstərsinlər. Bu açıq görünür ki, Azərbaycan xalqı üçün də. Azərbaycan xalqı Qazaxlardan daha pis şəraitdə yaşayır. Daha azğancaqlı vəziyyətdə yaşayır. Yox, söhbət adına. Siz nə təşkil edirsiniz bu xalqı? Elmi sübut edib ki, xalqın azğancaqlı səviyyədə yaşaması üsyanların, inqilabların səbəbidir. Qardaşım, elmi, bu bizim leninizmin ideyalarından çıxış edir. Deyirik ki, Lenin deyirdi ki, xalq nə qədər azğancaqlı yaşayırsa, bir qədər inqilab tez olacaq. Amma elmi şəkildə sosioloji elmi sübut edib ki, olsun var yoxdan çıxmış xalq nə qədər çox var yoxdan çıxırsa bir o qədər tabi olur. Çünki niyə?
insanlar sosyal iktisadi hukuklar arkasında gelirsen siyasi hukuklardan imtina edilir. Dünyanın hiçbir kazımı olacak inkılabı olmuyor. İnkılabı ancak ve ancak elit edebilir. Bakın Rusya inkılabı kimin demokrat şeyler? Dekabristler. Dekabristler kimi de? Hamzı burjuvaz yani. Burjuvaz. İntellektuallaşmış, savatlı burjuvaz. Avrupa'da okumuşlar. Veya da mesela Paris Komünası'nın başında kimler durmuştu? Hemen dövdü zadecanlar. İran'da inkılabın başında kim durmuştu? En büyük torpaq sahibi olan din xadimler. Veya da Amerika'da quldarlığın ləvğində kim başçılıq edirdi? Şimalda yaşayan kapitalistler. Yenizə yaranmış kapitalistler. Quldarlığın ləvğində bağlı hücum elədi canıbı. Avram Lincoln'un başçılığı altında qırdılar, töydülər və quldarlığı ləğv elədilər. Və qullar üçün elədi azad oldu. Yaxşı, bəs siz nə təklif edirsiniz? Xalq, Azərbaycan xalqı üçün. Elə ora gəlməz deyirəm də imkan ver, ora gəlməz. Qazaxıstanda bir dənə də olsun ciddi siyasi partiya yoxdur. Qazaxıstanda qeyri-dövlət təşkilatları kifayət qədər inkişaf eləmir. Qazaxıstanda həmkarlar təşkilatları inkişaf eləmir. Bu cürə cəmiyyətlərdə istənilən kaos, istənilən xalqın ayağa qalxması mütləq xalqın öz əleyhinə yönələcək. Machiavelli deyir ki, Qosular əsərində, hər hansı bir xalqın azadlıq enerjisi kifayət etməzsə, onlar azadlıq mübarizəsində daha ağır şərtlərlə köləliyə əldə edəcəklər. Qazaqla indi düşdükləri vəziyyətdən 10 dəfə ağır problemlərlə üzləşəcəklər. Baxacaqsınız, mən burada tam məsuliyyətlə bəyan edirəm. Və Qazaq xalqı orada xalq qalxmır, sözsüz çıxır orada xalqım, orada silahlanmış, qabaqçadan təşkil olunmur. Tokayevin bəyanatında bir cümlə var. Xarici dövlətlər tərəfindən idarə olan mütəşəkkil təşkil olunmuş bir dəstə bu işi eləyir. Yəni kifayət qədər operativ, müxtəlif Qazaxıstan böyük bir şəhərlərində. Bilirsiniz, bu da talpa psixologiyasından istifadə edirlər. 50-60 adam çıxır küçəyə, atəş açır, hakim eləyir. Ondan sonra cəmaat qoyur, həmin adamla gəlir oturur evindən, tutaq kimlər ki, bunu eləyib. Ondan sonra kütlə öz-özünə başlayır, dağıda getməyə. Baxın, polis maşınlarını yandırırlar, bankları dağıdırlar, prezident aparatını yandırıblar, prokurorluğun binasını yandırıblar, polisi öldürüblər, polis cəmaatı öldürüb. Yəni, artıq burada hərəkatı hər hansı bir nizamlı qurub rəhbərlik eləmədiyinə görə, o ixtisası yalnız elə o cürə qırmaqla, həbs eləməklə də yatırılacaq. Çünki niyə? Hərəkatın rəhbərliyi yoxdur. Kimdir bunu eləyən? Hansı siyasi təşkilatdır? Güya. Kör təbiizə xalq o cür hərəkət eləməz. Baxın, mən dünən qulaq asıram. Deməli, Qazaxıstanda bilirsiniz də elə bir antidemokratik şərait var ki, bütün demokratik təşkilatdan rəhbərlər qaçıb xarici. O cümlədən Qazaxıstanın seçki, demokratik seçkilə olduğunda bir hərəkatın lideri var. Ondan intervyu götürəcək və Qazaxıstana qayıtmaq lazımdır da. Çünki Qazaxıstanda qalxıb, inqilab olub, hökmət. Deyir, elə şey yoxdur. O deyir, mən ora gəlsəm, həyatımın tam təhlükəsini təmin olunmayana qədər mən ora gəlməyəcəm. Hətta bu, Qazaxıstanda demokratik hüquqdan mübarizə aparan bir adam o hadisələri bir demokratik hərəkət kimi dəyərləndirir. Deyir, mən gələnmərəm. Mənim həyatıma orada təminat yoxdur, təhlükəsizdir. Yəni, bu hərəkət demokratik bir hərəkətdir. Deyil. İndi sizə xalqın nə yol göstərmir? Qardaşım, biz vasifiyyəti yenidən niyə görə kəşf eləməyə cəhd eləməliyik? Dünya xalqları necə azad olur? Diktaturalardan və yaxud heç diktatur deyir, ümumiyyətlə istəmədiyi bir hakimiyyətdən necə azad olur? Bunun bir yolu var. Siyasi təşkilatlanır, həmin təşkilat qarşıya qoyulan vəzifələri yerinə yetirir. Təşkilat olmayan yerdə xalq heç vaxt nailiyyət əldə edə bilmir. Bugün Azərbaycanda. Hökumət də imkan vermir axı Sərdar bəy. Elə şey yoxdur. Heç elə şey yoxdur. Əbə hökumət hər şey, əgər hökumət hər şey sizə imkan verir, demək bu hökumət dünyada Tayyip Ərəbovun demokratik bir hökumətdir da. Kimzadın nə demək istəyir? Onun imkanının səncə bir parti üzv olmaq o nə dəxli var? Həmkarlar təşkilatı yaratmaq o nə dəxli var? Sən indi hökumət imkan vermirsə, bəs küçənizə çıxarsan, kör təbii. Sən deməli, siyasi partiyalarda gəlib, nizamlı bir mübarizə aparmırsan ki, hökumət icazə vermir. Amma hökumətin silah əlində təqib elədiyi bir hərəkatı düzgün bir yol hesab edirsən. Səncə bir insan bu nizamlı, sakit bir yolla gedə bilməyən bir insan elə bir təhlükəli yolda gedə bilərmi? Yox. Hə, o yolda nə zaman o yol başlayışə düşməyə? Dediyim kimi, ya xarici dövlətlər istəyər ki, o şey eləsin, ya da hakimiyyətdə olan elitdə. Uzun müddət Azərbaycanda
İsmailı'da, Quba'da, Mingəçevirdə, Gəncədə, bəzi şəhərlərdə ixtişaşlar duyadıza gəlir. Quba icra hökuməti binasını yandırdılar. 2016-cı ildə də eyni bu qiymət artımı ilə bağlı bunu kim eləmişdi? Bunu absolyutnu. İcra başçıları tam məsuliyyətini eləmişdi, üzr istəyirəm. Demişdilər ki, sabah falan vaxtı gəlin falan yerdə icra başçısını topal şəkildə öz etirazınızı bildirin. Orada icra başçısı dəyişdirməsindən klanlar, hakimiyyətdə olan klanlar, bir-birinə müharibə aparan klanlar. Bu klan gedib o birisi klanı oradakı o deputat ki tutdular ha şeyi xaçmazdı. Orada da həmin klan davası idi. Ayrı-ayrı qrupların bir-birinə qarşı mübarizəsidir. Bunu Azərbaycanda adi küçədəki uşaq da bilir. Xalq ixtişaşları belə baş vermir ki, xalq etirazları belə baş vermir ki. Yəni, əgər siz istəyirsiniz ki, Azərbaycanda bu cürə olmasın, yəni baxın, Xankəndi iqtisadi zonası Rus qoşunları gəlib, biz bilirik ki, istiqlaliyyətimiz və müstəqilliyimiz nə qədər təhdid altında düşüb. Azərbaycanda mən həmişə deyirdim, ha, Rusiyanın əli ilə hakimiyyətə gəlmək xalqa xəyanətdir. Və yaxud da dəfələrlə demiş, biz elə bir mübarizə aparmalıyıq ki, xarici qoşunların intervensiyasına imkan vermir. Qazaxıstanda o hadisələri kim törədibsə, bəhrəsini də o gördü. Görsənən budur ki, Rusiya Qazaxıstana girmək istəyirdi. Onun üçün Qazaxıstana girmək bir zəmin lazımdır. Ha, burada hörmətli televizor tamaşaçılar deyəcək, bu korrupsiya nə, tayfa baz, nə bilim, nə, Nazarbayev rejiminə heç gün, əlbəttə günahı var. O yaradır, Rusiya bu zəmindən istifadə edir, ona görə də bir ölkəni, bir ölkəni işğal eləmək istəyən, bir ölkənin daxili işlərinə qarışmaq istəyən xarici dövlətlər həmişə orada çalışırlar ki, hakim elitə daha ağır şərtlərindən fəaliyyət göstərsin, xalqa qarşı daha zid siyasət əbazı. Baxın, bir canlı sübut deyim sizə. Amerikanın İraqdakı səfiri Səddam Hüseynə məsləhət görmüşdü ki, Kuveyti işğal edir. Kuveyt ki, balaca bir dövlətin, bilirsiniz, əvvəlcə İraqın tərkibində olmadı. Nə ehtiyac var? Və Səddam Hüseyn belə fikirləşdi ki, Amerika mənə dəstək verir, gedim Kuveyti işğal edim. Getdi Kuveyti işğal elədi, Amerika bunu bəhan elədi, Səddam Hüseyn də məhv elədi İraq dövlətində. Çünki niyə? Biz zəmin lazımdır. Bəzən o zəmin əgər o oradakı hakimiyyət yaradırsa, lap yaxşı. Yaradmırsa, ona kömək elə ki, bu zəmini yara. Yəni, Qazaxıstanda Rusiya üçün bu zəmini Qazax hakimiyyəti yaraddı. Rusudan Nazarbayev nə qədər türkçülü istiqamada, milli istiqamada, dövlətçilə hərəkət edirdisə, bir o qədər də xalqa yönəli yanlış siyasət var. Bu tayfabazlıq Qazaxıstanda, mən Qazaxıstanda qohumlarımız var, tez-tez gedib gəlirik, bunlar bizə. Qeyri-adi dərəcədə xalqda bir narazılıq yaradı. Ancaq bir tayfanın adamları, birisi 16 milyonlu bir ölkə, dünyanın ən zəngin bir ölkəsi, dünyada ən böyük uran ehtiyatları Qazaxıstandadır. Birisi burada təhsilən elə, bu bizim hörmət elə bilir ki, söhbət burada elə qazın qiymətidir. Burada strateji xammala sahib çıxmaq söhbəti gedir. Burada Trasseka üzərində nəzarətdən söhbət gedir. Burada böyük bir yeni dünyəvi təşkilatın yaranmasının qarşısını almaq. Bu Qazaxıstan hadisəsi o qədər Rusiya üçün əhəmiyyətli, uzağa gedən, ən qədər xeyir verən bir hadisədir ki, Putin Rusiyanın yarısını satsaydı da bu nailiyyətləri əldə edə bilməyəcək. Baxın, görün, nə gözəl asanlıqla bütün bu məsələləri əldə elədirlər. Təşəkkür edirik Sərdar bəy. Dəyərli izləyicilərimiz bizi sosial şəbəkələr üzərindən, YouTube platforması üzərindən 3000-dən bir qədər çox insan izləyir. Yayımızı bəyənib paylaşmağı, kanalımıza abunə olmağınızı xahiş edirik. Bizim Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Carlıoğlu ilə müzakirəmiz davam etməkdədir. Sərdar bəy, çox necə deyirlər, püf nöqtələrə toxundunuz siz. Bax, bu zəmin yaratmaq deyirsiniz. Eyni zəmin 30 ildə Azərbaycanda eyni idarəçilik davam eləyir. İndi siz deyirsiniz, bu əlbəttə ağır iqtisadi şərtlərin bu dəyişikliklərə təsiri yoxdur, amma istənilən halda sosial şəbəkələr üzərindən Azərbaycan xalqı illərdir, amma son bir neçə gündə bu son qiymət artımından sonra daha belə necə edirlər, total formada öz etirazlarını sosial şəbəkələr üzərindən bildirməkdədirlər. Azərbaycana gələk, son qiymət artımlarına gələk, Azərbaycanda bu qiyməti artıranlar, Azərbaycan xalqının azad seçki hüququnu tanımayanlar, illərdir Azərbaycan xalqının hüquqlarını pozanlar, niyə görə bax sabah üçün o siz deyən zəmini Rusiya üçün yaradırlar? Ki, özü də Rusiyanın burada imkanları daha çoxdur, çünki Rusiya gəlib oturub bizim Qarabağda. Bilirsiniz, Ruslan bəy, hakimiyyət elə bir şeydir ki, insanları çortaldır. Dünənə qədər aciz, avara, bir qorxaq bir adam bir dənə kürsüyə gəlir, oturur, dönür, olur əcdaha.
dönür olub qeyri-adi dərəcədə böyük bir şəxsiyyət. Elə bir misal götürək Azərbaycan iqtidarında. Dünənə qədər şofer olan bir adam gəlib bir sokarın prezidenti olub Azərbaycan ağasına çevrilir. Və yaxud da məsələn danışanda adını düz deyə, öz adını düz deyə bilməyən adam gəlib bir dövlət vəzifəsində durubdur. Elə bilir ki, bütün dünya bunundur. Bu hakimiyyətin bu cürə insanı arxaya salmaq, körtətmək bir xüsusiyyəti var ki, adam vəzifədə olanda ona elə gəlir ki, doğrudan da o əbədi hakimiyyətdə qalacaq. Mən yadıma gəlir Həfəz Elçi bəy hakimiyyətinin yıxılmasına bir iki ay qalmış. Prezident aparatında o vaxt işləyən bizim bir dostum. Adını çəkməyəcəm, çünki biraz elə səmimi adam da etiraf eləməz ki, mən onu belə olur. Prezident aparatında mən onunla söhbət elədim, Elçi bəylə görüşəcəkdim. Elçi bəyin müşaviri idi adam. Dedim ki, bəs vəziyyət olduqca sizi yıxacaqlar, yəni sizin hakimiyyəti yıxacaqlar. Mənə dedi ki, gəl bura, bax, bunun kabinetində 6-cı mərtəbədə, 8-ci mərtəbədə yadınız. Gəldim, prezident, o prezident aparatın bilirsən, binanın qabağını çəkdi, pəncərə qabağını, dedim, baxdı, küçələ nə görsən, baxırım, heç dəti yoxdur, İncəsənət Muzeyi tərəfinə, maşından dedim, heç kəs yoxdur, deyib, bizi kim yıxacaq? Dedim, sən elə bilirsən ki, sizin yıxılmağınız prezident aparatın qabağında olacaq. Dedim, sən get Gəncəyə, get rayonlara, get bax gör, Naxçıvanda hansı işlər aparılır. Sən bu prezident aparatın qabağında cəmaat gəlməyib deyən, səni yıxan olmayacaq. İnsanlar bəzən o cürə, prezident aparatında oturub, kütlənin baxanda görünürlər ki, hər şey sakin, düşünür ki, yox, biz heç kəs yıxa bilməz. Amma hakimiyyətlərin yıxılması o cürə başlamır ki, hakimiyyətlər birinci insanların şuurundan, ikinci qəplərindən yıxılır. Ondan sonra onun yıxılması hansısa bir kiçicik bir qırılcamdan asılı olur. Bu baxımdan, mən Azərbaycanda, əgər Azərbaycanda söhbət edirsə, Qazaxıstan variantının, Ərəb baharının, qətə əleyhinəm, çünki bu vətənə xəyanətdir. Qazaxıstan baxacaq da Qazaxıstan başına onu gətirəcəklər. Yəni, xarici qüvvələrin intervensiyasında gətirəcək. Məsələn, hökumət onu özünü qorumaq üçün Rus qoşundan dəvət edib Tokayev düzdürmü? Bəs Qazaxıstanda o milli suverenlik tərəfdarlar, müstəqillik tərəfdarlar hansı mövqeyə nümayiş elədir? Orca Süleymanov nə dedi Qazaxıstanda hadisələrin bağlı? Siz dediniz Qazaxlarına səhv var, bunu qeyd edirdiniz siz bayaqları. Deyirəm ki, o hadisəni dediyimizdə elədir ki, ən böyük səhv ondan ibarət ki, zəmin hazırladılar ki, xarici qüvvətə ixşat törəsin. İxşat törətməcə səbəb olmalıdır da. Bunun ən asan səbəblərindən biri iqtisadi vəziyyətdir. İşsizlik, yoxsulluq, kasıbçılıq, bağlaşma. Bu, çünki niyə? Qara kütləni, xüsusən şuur olmayan istiqlaliyyətdən və suverenliyindən uzaq olan adamların bu cürə proseslər daxil olması üçün ən yaxşı yol tenokratiya deyirlər də. Tenokratiyanı hər şey getmən ən yaxşı kimin ki deyir yol bir var insanın qəlbindən beyninə yol gedir, bir də mədəsinə. Kimin ki o beyninə yol mədəsindən keçir, onları küçələrə daha asan çıxartmaq üçün vəziyyətin sosial iqtisadi vəziyyət ağırlaşması bir nömrəli əlverişi şəraitdir. İndi gəldi Azərbaycana. Azərbaycanda bu bağlaşma ilə var. Bunun heç bir əsası yoxdur iqtisad cəhətdən. Xaricdə düzdür, qlobal bir böhran var. Birisi taxılında qiyməti qalxır, dünya bazarı vəsə. Amma neftində qiyməti qalxır. Zatən Azərbaycan onsuz da neft üzərində bir iqtisadiyyat var. Xaricdə qiymətlər qalxır, neftin də qiyməti qalxır. Sən neftdən gələn puldan götür o taxıldan vəsə bağlaşmanın qarşısına al. Belə çıxır ki, xaricdə bağlaşma var. Neftdən çox pul gələcək. Eləcə də biz hər şey ən yüksək qiymətləri alacaq. Onda da bizim bu nefti baha qiymətə satılmaq nə kimi bizim xalqa əhəmiyyət oldu. Bu baxımdan hökumət bu Qazaxıstan hadisələrinə görə yox. Bu, dediyim ki, o Rusiyanın bir oyunudur. Bax, bugün mənə bir qəzetdən zəng ediblər. Deyir, Biden 450 milyon dollar pul ayırmışdır demokratiyaya. İndi bu Qazaxıstanda bu demokratiyadan başlatdı. Necə düşünürsünüz? Başqa dövlətlərdə də demokratiya. Deyirəm, hansı demokratiya? Rusiya Qazaxıstanı işğal eləyib, sən deyirsən ki, Biden pulu. Belə çıxır ki, Biden pul buraxmır ki, Rusiyasını gizin Qazaxıstana. Yəni, insanlar... Qazancı çıxan Rusiyadır. Qazancı çıxan Rusiyadır və biz də onu... Qazancı çıxan yox, bu hadisəni törədən də Rusiyadır. Ukrayna ilə dedim sən, NATO ilə görüşlər ərəfəsində. Məqsəd qərbindən alver eləməkdir və eyni zamanda Türkiyəni Ukraynanın müdafiəsində məhrum eləməkdir. İndi Azərbaycan üçün biz nə edə bilərik ki, bax, eyni senarilə bizim üçün təkrarlamasın, çünki... 50 dəfə sənəmə burada 3 dəfədir deyirəm ki, yeganə yol istəyiriksə xarici intervensiya olmasın, istəyirsə bir-birimizi güllələməyə, yeganə yol siyasi təşkilatlanma və ixtişaklar etmədən hakimiyyəti
bütün islahatlara məcbur eləmək, o cümlədən demokratik parlament. Baxın, indi Qazaxıstan hətta parlamenti buraxacaq. Yenə də o hadisələr sakitləşməyəcək. Ta ki Qazaxıstan Rus dövləti ilə onların marağına uyğun müqavilələr imza atmayana qədər. Çünki niyə? Küçədəki o qüvvə Rusiyanın qüvvəsidir. O Qazaq xalqının heç bir aidiyyəti yoxdur. Düzdür. Bahalaşmaq şeyin də fövqündə. Baxın, elə ki Rusiya öz istədiyinə nail oldu. Qazaxıstanda bax bunu mən sənə proqnozlaşdırıram. Qazın qiymətini 10 dəfə qaldıracaqlar. Onda heç yer çıxmayacaq Rusiyaya. Şimdi ne demek istedim? Esas meseleler burada. Rusya'nın burada oturmasını təmin edin. Rusya ki oturdu orada. Ondan sonra kıymetleri de kaldıracaklar. İstediği, halkın istemediği en murdar adamı getirip hakimiyete koyacaklar vesaire vesaire. Hansı demokratiyle söhbət gedir? Kimdir bu demokrat? Bakın orada bir nefer liderin adı çekilir. Yoktu. Siyasi liderler Ruslan Bey, gelin böyle de. Nursultan Nazarbayev getdi mi? Bəli. Hökumet bıraktı mı? Parlament bıraktı mı? Tokay'a da getdi. Bəli. Kim gelecek hakimiyete? Axı bu kütlə deyilsin, bu hadisənin törədən lideri yoxdur axı. Atsız bir hərəkət baş verir. İstəklər də konkret deyil. Bir nəfər də olsun lider qabağa çıxıb demir ki, bu hadisənin rəhbəri mənəm. Meydanlarda, mitinglərdə çıxış eləyən yoxdur. Amma hansısa bir insanlar mağazinləri dağıdır, dükkanlar dağıdır, nə bilir polis maşınlar. Hanı bəs bunun lideri, bu hərəkatın hanı başında duran təşkilatı, hanı bunun lideri, hanı bunun şuarı. Yaş deyirlər hökumət istifa, mən razı. Və sonra bundan başqa tərəf qoymurlar. Demirlər ki, məsələn, bu hökumət gəlsin, yerinə Rusların hökuməti gəlsin. Alternativ yoxdur. Ancaq getmək, dağıtmaq, məhv eləmək. Bəs belənsi hərəkət olur. Belə bu dağıtmağı dəstəkləməyi necə deyirsiniz? Dağıtmağı dəstəkləyənlər kim dəstəkləyir? Mən əvvəldən mən dedim də, verilişin əvvəlində bildirdim ki, fikir adamları gərək bu şeylərə götürsünlər. Bu qazın qiymətinin qalxması Qazaxıstan dövlət məsələndə xalqın cibinə hardasa 5 milyon, 10 milyon ziyan vurar. Təkcənə o Almatada 2-3 dənə binanı yandırıblar. O 3 obayda ziyan vurur. Hələ onu demirəm ki, bütün Qazaxıstan şəhərlərini oca dağıdırlar. Polis başları dağıdırlar, mağazinləri yaralan, nə qədər adam ölüb, yaralanıb və s. Yəni bu qazın qiyməti bu xalqa nə qədər ziyan verəcəkdirsa, baş verən hadisələr 100 dəfə ondan çox ziyan vurdu xalqa. Yəni çünki niyə? Burada xalq iştirak edən, burada dediyim kimi Rusiyanın nəzarəti altında olan 5-ci kolon və Rusiyada xüsusi hazırlıq keçmiş cavan oğlanlar burada iştirak edirlər. Baxın, diqqətlə fikir verin. Mən orada Rus televiziyalarının intervyu götürdü adamlara baxır. Eyni adamlardı, cavan-cavan uşaqlardı. Özü də o dilə küçəyə çıxan uşaqlar rəsmi bir dövlət xadimi kimi siyasi cəhətdən çıxış edir. Məsələn, biri var çıxacaq, yox, qaz qalxdı, bel. Baxırsan, əməlli başlı bir siyasi proqram rəsulub. Qazaxıstanda belədir, Qazaxıstanda. Axı biz bilirik ki, ixtişaşlarda ziyalılar iştirak eləmir. Adətən ixtişaşlarda aşağı təbəqələr, şuuru kifayət qədər inkişaf etmiş adamlar iştirak edir. O cür adamlar buca çıxış edə bilməz axı. 3-4 dənə şəhərdə tatdıqları adam, hamısı cavan-cavan uşaqlardır və baxırsan elə bilirsən ki, böyük bir siyasi partiyanın lideridir. Proqram deyir, Qazaxıstanda baş verən hadisələr özü də bir-birindən xəbərsiz eyni şəhərlər eləyirlər. Eyni şəhərlər. Bu onu göstərir ki, eyni mətni yazılıb müxtəlif şəhərlərdə müxtəlif adamların əlinə verib. Bunu da xalqın nümayəndəsi Rus televiziyaları alırlar, birbaşa translasiya edirlər və ən maraqlıdır ki, Qazaxıstan hadisələrlə bağlı yazılan bütün rəylərdə ruslar belə bir çağırış edir. Dayanmayın, irəli gedin. Dayanmayın, irəli gedin. Qardaşım, bu Rusiyadakı vəziyyət Qazaxıstandan 1000 dəfə pisdir. Düzdür mü? Diktaturadır, insan hüquq vəziyyətləri. Nemcovu Kremlin qabağında güllələdilər. Bu həmin xalq. Həmin xalqın nümayəndələri öz hüquqları uğruna azadlıq uğruna mübarizə qalxmış. Güya Qazaxıstandakı hadisələrdə Qazaxların qoltuğuna verib deyir dağıdır, axıra qədər dağıdır. Qardaşım, bu yaxşı elisi də Rusiyada qalxın da ayağa. Elə bizdə də deyirlər də bəs, bizdə də deyirlər. Hə yaxşı, xoşuma gəldi Qazaxın, de qalx da. Qazaxdan sən də qalx. Şimdi zaten nə demək istəyir? Yəni mən nə demək istəyirəm? Bu Qazaxıstan hadisələri Rusiyanın bir projesidir. Rusiya tərəfindən təşkil olunub və Rusiya tərəfindən də idarə olunur. Və bütün nəticələrdə Rusiyanın xeyrinə olur. Dediyim kimi Rusiya 4-5 dənə problemini bu Qazaxıstan hadisəsini həll elədi artıq. Təşəkkür edirik. Bir dəyərli izləyicilərimiz bizi sosial şəbəkələr və YouTube platforması üzərindən 3500-dən bir qədər artıq insan izləyir. Bizim yayımızı bəyənməyi unutmayın, videomuzu bəyənin ki, səslənən fikirlər daha geniş auditoriyalara çata bilsin. Sərdar bəy, mən istəyirəm növbəti sualımıza keçid alaq ki. Amma özü sən Azərbaycanda o sual deyim. Heç vaxt Qazaxıstandakı kimi hadisə olmayacaq çünki niyə? Azərbaycan Qazaxıstandan fərqli olaraq Türkiyə ilə ciddi hərbi müttəfiqlik müqaviləsi imzalayıb.
Ama orada Amerika Birleşmiş Ştatları'nı imzalamışlar. Yok, he, o biri var, bir niyet protokolü imzalayıblar. Eğer orada hayata geçirseler, Amerika koşulları olardı orada. Kazakistan Amerika'ya müracaat edildi. Niye Rusya müracaat edildi? Ve Kazakistan Kolektif Təhlükəsizlik Şurasının üzvü olarak Amerika ile necə sen deyirsən müqavilə imzalayın, ben başım çıkıyorum. Necə imzalaya bilər onu? Sen okuyorsan o Kolektif Təhlükəsizlik Şurasının əsasnaması. O bir o əsasnamayla deməli Amerika ile bağlanmış müqavilə sen başa düşdüyün kimi şey deməli təhlükəsizlik təmin etməklə bağlı deyildi. O hansısa bir hərbi əməkdaşlıqdır. Məsələn orada samolyot istehsal edəsin, nə silah istehsal edəsin və s. Orada bizlə Türkiyə arasında bağlanmış müqaviləyə uyğun nə Qazaxıstan Türkiyə ilə belə bir müqavilə bağlayıb, nə də Amerika ilə. Qazaxıstan Azərbaycan kimi Türkiyə ilə o müqaviləni bağlasaydı bugün Türk qoşunları Qazaxıstana girərdi. Kimcədə nə deməzdi? Amma baxın Qazaxıstan Rusiyadan kömək istərdi. Deməli Türkiyədən belə bir müqavilə, amma bizim başımıza bir şeydə biz kimdən kömək istəyirik? Türkiyədən. Kimcədə? Ona görə fərq budur. Və Nursultan Nazarbayev, necə də Tokayev, necə də Qazaxıstan ən böyük səhv oldu ki, Türkiyəyə ciddi şəkildə hərbi müttəfiqlik müqavilələri imzalamadı. Düzdür, əməkdaşlıq haqqında müqavilələr var, hətta hərbi əməkdaşlıq. Amma bu hərbi əməkdaşlıq başqa şeydir. Bir də müqavilələrlə öhdəlik başa düşür. Belə hadisələrdə Türk qoşunları yerilməli idi Qazaxıstanın və Qazaxıstanın suverenliyini və müstəqilliyini müdafiə etməli. Bu gün isə Kollektiv Təhlükəsizlik Şurası adı altında ora qoşun yeridilməsi Qazaxıstanın müstəqilliyi və suverenliyinə son qoyulması deməkdir. Heç vaxt Rusiya çıxmayacaq oradan bu tezliklə. Sərdar bəy, mən sualıma keçməmişdən əvvəl siz bir də hadimlik gətirdiniz. Təşəkkür edirəm. Azərbaycan hakimiyyəti, o gözü çıxmış qardaşından deyirlər də belə bir misalda. Nə vaxta kim bu səhvləri təkrarlayacaq, bahalaşmanı artıracaq? Mən düşünmürəm ki, dərs götürəcək, Qazaxıstan hadisələrindən dərs götürəcək belə. Və mən elə hesab edirəm ki, biz heç vaxt özümüz, öz içimizdə problemlərimizi həll edərkən başqa xalqların acı taleyini istinad etməliyik. Vaxtı ilə Ərəb inqilabı olanda eyni ilə Azərbaycan müxalifətində bəzi adamlar növbə Azərbaycandır, növbə Azərbaycandır. Mən onda da demişdim ki, qardaşım, bu Ərəb, hələ o vaxt bilmirdə də Ərəb inqilabı nəticəsi verəcək. Mən demişdim ki, bu Ərəb inqilabı yaxşı şeydir, növbə bizim olsun. Ərəblərdən bizim regiona, yəni düz təsirləri var. Əvvəla, geopolitik baxımdan heç bir əlaqəsi yoxdur, o heç. Amma ümumiyyətlə, tutaq ki, belə bir inqilab, bilirsiniz, bir nümunədir. Belə bir inqilab, o xalqları xoşbəxtlik gətirdimi? Suriya yoxdur artıq, İraq yoxdur. Yəmən ümumiyyətlə vətəndaş müharibəsi, Misirdə nələr baş verdi, hamımız gördük. Liviya nə gündədir, Tunis nə gündədir, Cəzara nə gündədir. Yəni, indi də keçmiş esteri məkanında Ərəb baharına oxşar Rus qışı deyək də, belə deyək. Çünki niyə Ukraynada qışda özüm eləmiz. Baxın, bu Ruslar bütün hərbi nailiyyətlərini qış vaxtı əldə edir. Napolyona da qış vaxtı qalib gəliblər. Hitlerə də Stalinqrad uğrunda mübarizədə bilirsən də dönüş nöqtəsi qış mı ayına düşüb. Hesablayırdılar ki, Ukraynada qışda daxil olacaq. İndi qışdır girdi Qazaxıstan. Bu Rusların qış orada Ərəb baharıdır. Burada isə Rus qışı. Rus qışıdır və biz özümüzü Rus qışından qorumalıyıq. Zaten şimal küləyi soğuk küləkdir. Rus qışı maraqlı termindir. Bu siyasi niyəcə deyirlər, müzakirələrdə yeni bir terminlən daxil olmuş olduğu Rus qışı. Əlbəttə biz Ukraynada, Qazaxıstanda, Azərbaycanda, Ermənistanda, Gürcüstanda baş verən hadisələri Rus qışı kimi dəyərləndirməliyik və burada demokratiyanın dondurulması, müstəqilliyin və suverenliyin dondurulması kimi dəyərləndirməliyik ki, Rus imperiyasının, Putinin başçılığında Rus dövlətinin əsas niyyəti keçmiş SSR respublikalarının dövlətlərinin müstəqilliyini suverenliyi məhdudlaşdırmağa xidmət edir və sonra. Əgər yaxın şəkildə Ərəb baharında məqsəd dirçələn Ərəb dövlətlərinin fərqi yolda diktaturada, avtarada amma dövlət kimi möhkəmlənir, sonra bir daxildə bir proses olur, var demokrat. Amma əsas odur ki, dövlət olmalıdır. O dövlətlərin olmaması üçün bir plan quruldu. O dövlətlərin hamısı məhv edildi, oyuncaq rejimlərə çevrildi. İndi orada nə demokrat olacaq, nə dövlət. Bu baxımdan dövlətlər, bütün dünya dövlətləri Amerikada daxil olmaqla diktaturadan keçib gəlib dövlət olur. Əvvəlcə ya dövlət olar, diktatura, monarxiya fərqi olur. Sonra daxildə o demokratikləşmə gedər, düzdürmü? Dövlət olmadan ümumiyyətlə nə demokratiya ola bilər, nə diktatura. Gəlib indi dövlət olur. Bu baxımdan Rusiyanın əsas məqsədi öz sərhədindəki dövlətlərin dövlət müstəqilliyini və suverenliyini məhdudlaşdırmaq xidmət edir. Və burada da cəmaatın çıxıb binaları daşlaması, hətta Tokayevin o
hadisələrin nəticəsində hökumətin istifa göndərilməsi belə demokratik bir addım deyil. Fikrim çatırsan, buna bu demokratik heç bir... Hələ, kim deyir ki, demokratik küçüyə çıxıb dövlət... Elə bir sanki Rusiya region, indi bilirsiniz də bu Azərbaycandakı Qarabağda baş verən müharibədən sonra Amerikadakı o beyin institutları bildirirdilər ki, Orta Asiya, Amerika Birləşmiş Ştatları yaxın şərqdən çıxıb Orta Asiyaya yönəlir. Çünki Orta Asiyanın perspektivi Tramp məsələsi barəsində fikirlər yayılmaqdadır. Orta Asiyaya gəlir. Sanki bir də bir təəssürat yaranır ki, Rusiya qabaqlayıcı tədbir görür. Siz deyən kimi dondurur. Bəli, qabaqlayıcı tədbirlər. Orta Asiyanın yaxın şərq arasında heç bir fərq yoxdur. İkisi də ərazisinə görə də o eyni xalqların kompak yaşamır. Məsələn, baxın, yaxın şərqdə də hamısı ərəb dövlətidir, Orta Asiyada hamısı türk dövlətləridir. Yaxın şərqdə də hamısı avtoritərdir, Orta Asiyada hamısı avtoritərdir. Yaxın şərqdə də ən böyük neft qaz yataqlarıdır, Orta Asiyada. Analoji aparsaq, görəcəksiniz ki, yaxın şərqlə Orta Asiyanın neçə dənə oxşarlığı var. Müsəlmandır, müsəlmandır və s. və s. Və həm Orta Asiya üzərində, həm də yaxın şərq üzərində İri dövlətlər neçə əsrlərdir ki, müharibə aparırlar. Bu baxımdan indi artıq Orta Asiya yaxın şərq məsələsi finala çatır, artıq orada lazım olan plan başa çatır. İndi mənim başa düşdüyüm globalistlərin əsas hədəflərindən biri Orta Asiyadır və Rusiyada Orta Asiyanı nəzərə almaq üçün bu addım atır. Mən ən çox narahat edəyəm, düşündürən bir məsələ Türkiyənin bu məsələ ilə susqunluğudur. Bəli, Türkiyə hansı addımlar ata bilər? Mənə elə gəlir ki, Türkiyə üçün addımlar atmaq gecdir artıq. Gecdir. Türkiyə gərək hadisəyə, o Nazarbayev ki, çıxış elədi, dedi ki, Azərbaycan gəlsin, gitsin kollektiv təhlükəsizlik şurasında. Ondan mən necə olur bir siyasi partiya sədri başa düşürəm ki, bu Rus Nazarbayevə çox ciddi bir təzyiq eləyir Rusiya. Ona görə bu bəyanatı verib ki, bir də vəziyyətdən çıxsın. Bunu Türkiyə bilmir. Türkiyənin bir dəfə ismini unutmuşam, bir dövlət adamı deyirdi ki, o da eynən bizim kimi o Türkiyə dövlətinə deyir ki, siz filan regionda həmən dövr üçün, o vaxt üçün, yaxın şərq üçün susursuz bir siyasət tapamırsınız. O da deyir ki, susmaq o demək deyir ki, bizim buna bu haqda bir siyasətimiz yoxdur. Ümid edirik ki, siyasətlər... Türkiyə əgər Qazaxıstanla bağlı doğrudan elə bir siyasət aparacaq, bu hadisələri qabaqçıdan proqnozlaşmadır. Necə mən bir partiya sədri kimi informasiyanın bu qədər məhdud olmasına baxmaq, nəzəri olaraq 2 həftə bundan qabaq demişəm ki, orada Rusiya çox ciddi bir təzyiq edir Nazarbayevə. Türkiyə niyə bunu başa düşmür? Türkiyə dövlət olaraq. Necə olaraq bunu başa düşmür? Əgər başa düşsə niyə tədbir görmüyor? Niyə vaxtında orada tutaq ki, o Rusiyanı o oyunbazlıqların qarşısına almayıb? Oradakı ixtişaşda Rusiya tərəfindən təşkil olunmuş bir ixtişaşdır. Çox maraqlıdır ki, təşkil edən də Rusiyadır, köməyə gələn də Rusiyadır. Çünki niyə? Başqa bir dövlət ora çağırılsaydı, məsələn Türkiyə, onda o ixtişaşların kimin törətməsi ifşa olunacaqdır. İndi orada istintaqda, məhkəmədə elə bir qaydada gedəcək ki, Rusiyanın izləri üzə çıxmaz. Əsas məqsəd budur. Yəni o ixtişaşların Rusiya tərəfindən törədilməsi bilinməsin, amma Rusiya burada sülh mələyə kimi gəlsin, güya burada Qazaxıstanın təhlükəsini təmin edir. Sərdar bəy, 2011-ci ildə Ərəb Baharını qeyd elədiniz. 2011-ci ildə Ərəb Baharını hər nə qədər bizim regiona aidiyyəti olmasa da, onda da Azərbaycan hakimiyyəti müəyyən qabaqlayıcı tədbirlər xarakterli addım atmışdı. Birini 6 ay ərzində rüşvət korrupsiyanı dayandırmışdı, islahatlar elan eləmişdi. 6 ay davam elədi. Həmən dövr üçün yəqin sizin xatirinizdədir. İndi Azərbaycan hakimiyyəti hansı addımlar ata bilər və yaxud da atacaq? Təbii ki, Qazaxıstan hadisəsi birinci növbədə digər Orta Asiya Respublikalarında bu və başqa şəkildə çox ciddi təsir edəcək, o cümlədən Türkiyə və Azərbaycanadır. Məsələn, Türkiyə ilə Qazaxıstan arasında çox ciddi iqtisadi münasibətlər var. Rusiya orada əlini qoyandan sonra bu münasibətlər çöldü. Azərbaycan, Qazaxıstan arasında çox ciddi münasibətlər var. Bu münasibətlər yenidən baxılacaq çox güman ki, və s. və s. Bu Qazaxıstan Rusiyanın təsirinə düşməsi olduqca Azərbaycan üçün qaranlıq bir gələcək vəd edə bilərsiniz. Biz o Ərəb baharının bizə heç bir aidiyyatı yoxdur. O qlobal siyasətdən dolayısıyla ondan bizə təsir edirdi. Müsəlman birliyi baxımından. Amma Qazaxıstan, Azərbaycan Qazaxıstanla eyni siyasi tarilkadadır. Eyni iqtisadi məkandadır. Eyni hərbi siyasi geopolitik məkandadır. Bu baxımdan burada baş verən hadisələr elə bir şey Azərbaycanda baş verir. Yəni orada baş verən hadisələr Azərbaycanda həddən artıq mənfi təsirləri olacaq. Biləsiniz.
Xəzər dənizin statusu məsələdə, Xəzərlə bağlı məsələdə, Azərbaycanın transnasional dahil həyata keçirmək istədiyi ki, orada Orta Asiyanı da istəyirdi bura qursun, o məsələlərdə çox ciddi problemlərimiz olacaq. Baxın, Jirinovski, siz Jirinovskinin gələk bütün bəyanatlarını diqqətə qolaqsa, bu Putinin strateji siyasəti. Deyirdi ki, biz demək, Cənubi Qafqazı buraxmalıyıq. Orta Asiyanın şey, qəb, keçmiş qəb Sovet Respublikalarını təzədən Rusiyanın təsir altına salmalı. Buyur. Onun çıxışından iki həftə sonra bu başladı. Zaten elə Rus qoşundan Qarabağa gətirilməsində Jirinovski qabaqçadan demişdi, gətirdilər. Bəli. 2-3 həftə bundan qabaqda Jirinovski dedi ki, bizə Cənubi Qafqaz etkarı lazım deyil. Bizə lazımdır Ukrayna, Belarusiya, hətta Pribaltikanı hədələdi və dedi bir də Orta Asiya. Məsələn, bu bizə kifayət edir. İndi Rusiya Orta Asiya doğru hərəkət edir. Təbii ki, qəb burada olduqca lənk hərəkət edir. Məsələn, Amerikanı mən anlaya bilmirəm. Bilirsiniz, nüvə SSR dağılanda 3 dənə nüvə dövləti meydana çıxdı. Qazaxıstan, Ukrayna, Rezervisi. Ukrayna və Qazaxıstandan nüvə başlıqlarının ləğv edilməsi müqabilində Amerika və Avropa Qazaxıstanın təhlükəsizliyinə, suverenliyinə təminatı üzərinə götürdü. O cümlədən Ukrayna. Bugün Ukraynanın da təhlükəsizliyi, müstəqilliyi təhdid altında Qazaxıstandır. Nə Amerika, nə Avropa bu öhdəliyi nədənsə yaddanı salmaq istəmirlər. Halbuki oradakı hadisələr birinci müdaxilə etməli idi Amerika. Çünki niyə? Qazaxıstanın təhlükəsizliyinin təminatını Amerika üzərinə götürmüşdü. O nüvə başlıqlarının ləğv edilməsi müqabilində. Ona görə də baş verən hadisələr göstərir ki, Tokayev heç də Qazaxıstan xalqının adamı deyildi. Tokayev nə görə kollektiv təhlükəsizlik müqaviləsini çağırmalı durdu? Kollektiv təhlükəsizlik müqaviləsi o zaman hər hansı bir dövlətin işinə qarışa bilər ki, nizamnaməsində həmin dövlət başqa bir dövlət tərəfindən işğala məruz qalsın. Qazaxıstana hansı dövlət hücum edib? Tokayev deyir ki, bu qüvvələrin arasında xarici şeylər, dövlətlər dayanır. Qardaşım, bir var xarici dövlətin qoşunu yersin bura. Bir də var, sən deyirsən ki, bu küçəyə çıxanların arxasında xarici qüvvələr dayanır. Amma bu ixtişaşdır, bu işğal deyil ki, Kollektiv Təhlükəsizlik Şurasının nizamnaməsinə görə işğal olarsa qarışa bilər, ixtişaş olarsa yox. Bu, bunun daxili işidir. Sən buraya niyə gəlib giribsən? Deməli, oyunun hamısı göz qabağındadır da. Yəni, aydınlıqla gördüm. Uşaq elə bu, elə ona görə deyirəm ki, həm də axşam sosial şəbəkələrdə o ki, o Rusiya ordusu artıq daxil olmaq məsələsi gəldi. Gecə ilə orada ixtişaşlar daha da alovlu vüsət almağa başladı. Sanki sosial şəbəkələrdə bir səssizlik hökm sürdü. Mən onunla bağlı bir statusda yazdım ki, bəs nə oldu? Qardaşım, axı mən yedirəm, elə biləsən ki, biz siyasi partiya sədrləri çıxıb da televizyonda, məsələn, çox adam elə, boş-boş danışırız da, qardaşım, iki həftə bundan qabaq mən dedim axı, demişəm, açım televizorlara baxın, dedim axı ki, bu Nazarbayevin bu bəyanatı göstərir ki, bu adam çox ciddi təzyiq altındadır, Rusiyanın təzyiq altındadır. Onda gələk Türkiyə, Azərbaycan, digər Türk respublikaları Nazarbayevə dəstək verərdi, bu və başqa şəkildə. %100 orada qazın qaldırılmasının da bilavasitə baxsız araçlar görürsün, Rusiyanın təhriki ilə qaldırılır qazın qiymətini qaldırılmasın. Kimsədir? Axı Qazaxıstanda bilirsiniz də qeyri-adi dərəcədə qaz ixrac edən bir ölkədir. Qeyri-adi dərəcədə böyük potensial var. Nəyə ehtiyac var Qazaxıstanda qazın qiymətini qaldırmaq? Özdə hansı qazın qiymətini qaldırdılar? Maşınlara doldurulan qazın, o evlərdə istifadə olunan yox. Orada da ancaq sürücülər. Amma baxın, ixtişaşda iştirak edənlərin arasında sürücü də böyük yoxdur. Hamısı adi vətəndaşlardır. Xeyr ola, sənin maşının yoxdur. Sən niyə çıxmışsan küçüyə? Mən sənə üçün deyirəm. Bu ancaq o sıxılmış qazın qiyməti qaldırılıb da, o benzin kolonkalarda satılan qazın. Bu evlərdə satılan qazın qiyməti qalxmayıb ki, xeyr ola. Kim zadın nədir? Bu bir sürücülərin üsyanı ola bilər də maksimum. Amma baxın, burada sürücü olmayan, maşın olmayan insanlar çıxıb küçələr göyər. Və bir dənə televiziya kanalı, bir dənə o xalq deyilsiz ya, xalqı təmsil edən adamların bir çıxışını vermir. Haradadır Orca Süleymanov? Bu xalqın böyük-böyük oğlanları var da, milli təfəkkürün daşıyıcıları. Özü Orca bizim yazıcılar kimi kol dibində gizlənən deyil. Orca Süleyman Sovet hökumətinin vaxtında Qazaxların haqları da mübarizə aparan bir kişidir. 20-si yanvarda Azərbaycana dəstək verən bir kişidir. Deməli, o da başa düşür ki, bu oyun xalq oyunu deyil da. Bunun arxasında başqa qüvvələr dayanır.
Teşekkür ederim Serdar Bey. İzleyicilerimizden xahiş edirik bizim yayımızı beğenip paylaşmağa devam eləsinler. Serdar Bey, sizin sonra mən istəyirəm bir bizim qonşu kanallardan birinde belə bir kontekstdə fikriniz olmuşdu ki, bahalaşma və ithal milli təhlükəsizliyimizə zərbədir, belə dəyərləndirmişsiniz. Mən istəyirdim bu haqda biraz da danışasınız ki, Azərbaycan bu asıllıqları, bu təhlükələri baş verən hadisələrin fonunda azaltmaq üçün xalq olarak ne addım atmalıyır? Xalq dövləti hansı addımları atmağa məcbur edir? Yox, biz nəyə görə axı məcbur edirik? Əgər biz belə hesab edirik ki, bu hakimiyyətdəkilər Azərbaycan xalqın bir hissəsidir, lap korrupsiyonerdir. Amma niyə görə hər şeyi məcbur eləməliyik? Mən başım çıxıram. Bunlar mənim ölçüm, dövlət yaratmaq istəmirlər, dövlət qurmaq istəmirlər. Lap diktatura qururlar, avtoritar rejim qururlar. Bəyəm diktaturaya özdə dövlət əksinə baxın. Bizim ən yanlış hərəkətlərimizin biri nədir? Hitler kadar tarihte diktator olup yok. Hitler kadar güçlü Alman devleti yaradan ikinci bir Alman olup yok. Stalin kadar büyük diktator olup yok. Stalin kadar büyük bir devlet yaradan ikinci bir Rusya'da rehber olup yok. Arkadaş, diktatorların birinci şerdi mesela Şimali Kore'ye. Şimali Kore'ye de halk açından ölür ama Şimali Kore'ye devleti Amerika meydan okuyor. Düzdün mü? Yani diktatorlar öz manakalar namına devleti güçlendirirler. Azerbaycan'da devlet özü zay olup gedir. Devlet, yani Azerbaycan'da böyle bizim başa düşünün klasik diktatör azad yok. Yok. Ha, devlet olsa, devlet de, sarsmağına məsul. Devlet de öz təhlükəsizliyini təmin eləmək üçün o xarici idxaldan asılılığını azaltmalıdır. Mən keçin dəfə dedim, izah edin. Bunu mən, bu Sərdar Cağın kəşfi deyil. Bu elmi də belədir ki, bir devletin təhlükəsizliyi izola olunmuş halda neçə gün müstəqil yaşaya bilərsə ondan müəyyən olur. Elə dövlət var 3 gün yaşaya bilər, elə dövlət 1 həftə yaşaya bilər, elə dövlət 1 gün yaşaya bilər, elə dövlət də 1 ay. Belə də çox uzun müddət heç bir dövlət izola olunmuş şəkildə yaşaya bilmir. Azərbaycanda əgər göyərtidən tutmuş samolyota qədər hər şey xaricdən gətirilirsə, daxili bazarın təminatında yerli istehsalın payı 1-2% bu demək ki, Azərbaycanın dövlət təhlükəsizliyi təhdid altındadır. Mən bunu deyirəm, elmi şəkildə təhlil edirəm. Çünki niyə? Bax, nəyə görə Azərbaycanda taxılın, məsələn, çörəyin təminatının 80% Azərbaycan öz hesabına, daxili bazar hesabına. Bizim nə qədər torpaqlarımız əkilməmiş qalır. Niyə? Məmurlar imkan vermirlər. İmkan vermir, vətəndaş geçsin, taxılın əksin, dövlət tədarüçü rolunda çıxış eləmir. Baxın, dövlət tədarüçü rolunda çıxış eləsin, elan eləsin ki, biz taxılın kilosunu, məsələn, 40 qəpikdən, baxın görün Azərbaycanda nə qədər taxıl istehsal olunacaq. Və yaxud da pambığın kilosunu bu qədərdən alacaq. Pambığı əkdirirlər, pambığı elə qiymət alırlar ki, o adam deyir ki, ancaq öz cibimdən hələ pul qoyuram. Nə qədər əziyyətimiz adım o tərəfə, pambığı yığmırlar. Mən bu yaxınlarda xaricə pambığı üzr istəyirəm 1 manat 70, 1 manat 80 qəpiyə özləri satırlar, amma kəndliyə də kəndlidən 70 qəpiyədən, 60 qəpiyədən alırlar. Nəyə görə 2 qat baha qazanmalıdır, fərqli qazanmamalıdır. Eləcə də digər sahələrdə. Qardaşım, dövlət daxili bazarı təmin etmək üçün yerli istehsalı ən azı daxili bazarı təmin edəcək səviyyə qaldırmalıdır. Sovet hökumətinin vaxtında Azərbaycanda ayaqqabı da, paltar da, qidalar da, hər şey Bakıda, kilkidən tutmuş, hamısı Azərbaycan özündə istehsal olunurdu. İndi, qardaşım, bir corab nədir? Corabı da biz xarici istehsal olunur. Ayaqqabı da xaricdən gətirilir. Çünki niyə? Özəlləşdirmə adı altında Rusiyanın tapşırığından bütün Azərbaycanda özəlləşdirilmiş məsələ hamısı məhv elədi. Dağıtdılar ki, işsizlik olsun, xalq çıxsın, geçsin və daxili bazarda o asıllıq biz xaricdən asılı olsun ki, istənilən vaxt müdaxilə eləsin. Məsələn, bugün sərhəd bağlansın, Azərbaycan 5 gündən sonra qiyam olacaq. Çünki Azərbaycan hökuməti əhalinin gündəlik tələbatlarını təmin etmə imkanına malik deyil. Taxıl əhmi, onu əhmi, bunu əhmi, zavodu yox, fabriki yox. Bu cürə dövlət olmaz ki. Dövlət öz təhlükəsinin əgər qarşısına qalırsa. Məsələn, nəyə görə bu qədər əkin sahələri başınadır. Niyə əkilmir onlar? Xüsusən, məsələn, mən Naxçıvanda bilirəm, demək olar ki, əkin sahələrin 90% hər yerdə elədir, hər yerdə. Qalıb sahibsiz, çünki niyə su yox, o yox, hətta məhsul əkəndən sonra o məhsul satmağa imkanı yox. Cəlilabadda kartoşka əkirlər, gəlirlər kartoşkan 20 qəpik alırlar, o budur əziyyətlə, özlərinin ambarlarına saxlayırlar, sonra qışda Cəlilabadda onu 2 manatdan satırlar. Buyur. Niyə belə olmalıdır? Niyə bu insan öz əməyindən
bəhrələnib yaxşı yaşamaq. Azərbaycanda insanların həyat səviyyəsi yuxarı qalxdıqca onların mədəni səviyyəsi də, siyasi şuuru da yuxarı qalxır. İnsan nə qədər aşağı iqtisadi vəziyyətdə yaşayırsa, bir o qədər dünya görüşü məhdudlaşır, bir o qədər siyasi cəhətdən passiv olur, bir o qədər mədəni səviyyəsi aşağı olur. Yəni, baxın, biz dövlət təhlükəsizlik konseptində bu məsələ yapalım. Ama onda avtomatik işsizlik problemi də həll olur, yoxsulluq problemi də həll olur. Yəni, siyasi problemlər də həll olur. Çox maraqlı ki, dövlətin təhlükəsizliyi fərdlərin necə yaşamayına sıx bağlıdır. Yəni, bir ölkədə ki, işsizlik bu qədər, bu qədər, yoxsulluq bu qədərdir, o dövlətin təhlükəsizliyindən danışmaq olmaz ki. Çünki niyə? Politologiyada belə bir məşhur söz var. Deyir ki, kasıb ölkələrin vətəndaşı həmsə başqa ölkələrə satılmağa meyilli olur. Baxın ha, müharibədə deyir ki, xainlər var filan. Adamlar neyə görə satılır? Pul qazanmaq üçün də, pul müqabiləndə. İnsan özəlcə kasıb olmasa, o neyə vətəni satmalıdır? Mən demirəm, Azərbaycan kasıbla gedib vətəni. Amma politologiya elmi deyir ki, bir ölkənin vətəndaşları nə qədər kasıb yaşayırsa, meyilli olurlar. Daha asanlıqla ideyalarını, qarınlarına qurban verirlər. Bu da bir təhlükəsizlik məsələsi, buyur. İstəyirsən ki, Azərbaycandan xain olmasın, başqa ölkələrə xidmət edən insanlar olmasın, Azərbaycan vətəndaşının həyat səviyyəsini qaldır. Bax gör, maraqlısı da burasındadır ki, İranın ideoloji güclü olduğu rayonlar, bölgələr, ən kasıb yaşayan rayonlardır Azərbaycanda. Ümumiyyətlə, elə xarici dövlətlər, o deyirik, qurt həmişə pusqulu günahlara, xarici dövlətlər öz siyasətini məhz o cürə zəif şuura malik, aşağı mədəniyyətə malik. Çünki niyə? Bir adamı verbovq eləmək, kimin verbovq edirsən? Özünü bilməyən bir adam, özünü dərk eləməyən bir adamı verbovq eləmək olar da. Şəxsiyyəti olan, milli kimliyini dərk eləyən, dini kimliyini dərk eləyən, vətəndaşlıq qeyriyyəti olan bir adamı sən agentura şəbəkəyə cəlb eləyə bilərsən. Vətənpərvər necə sən başqa bir dövlət necə öz xeyrinə işlədə bilər? İnsanın da vətənpərvər olması vətənini sevməlidir. Vətəni də sevmək üçün biz nə qədər desək də deməsək də onun maddi cəhətdən təmin etməlidir dövlət vətən. Kim sadır? O antik dövrdən belə bir şey vardı. Sonradan ermənilər bunu rəhbər cümətdən bu ermənilərin prinsipi deyil. Antik dövrdə belə bir prinsip vardı ki, vətən harada yaxşı yaşayırsan orada. Yəni, biz türklər, adından dövsə deyə ölməyə vətən yaxşı. İndi bu Rusiya bazarlarına daha çox o fikir geniş bir sət alıb yayılmaqdadır. Orada insanlarımız bizim... Hə, bizim vətənimiz Rusiyadır. Hə, deyirlərdir, bəli. Hə, çünki mənim üçün təsir doğru. O kutan var, o antik dövrdən qalma bir prinsipdir, o heyədir. Deyirləri, məşhurdur, onlar deyirlər. Onu çox təsir, mən çarşıda inandırım ki, yox, elə deyil. Adətən o köçəri xalqlar haqqıdır. Köçəri xalqlara məxsus, məsələn, qaraçılardır, ermənilər, öz vətəni olmayan xalqlar deyir ki, bir anda ki, öz vətənimiz yoxdur. Elə onda dünyanın harasında yaxşı yaşayırlar, bizim vətəndir. Amma o patriotizmin özü isə başqa bir şeydir, torpağa bağlı. Məsələn, bir adam anası gözəl olduğuna görə anasını sevmir ki, anası olduğuna görə sevir. Vətən də kasıbdır, varlığa görə sevilmir ki, vətən olduğuna görə sevilir. Kim zadı nə deməkdir? O baxımdan bu məsələlər biraz çox ciddi məsələlərdir. Təşəkkür edirik Sərdar bəy, çox ciddi və lazımlı məsələlərə toxundunuz. Geniş analiz etdik sizinlə bu bir saatdan da bir qədər artıq müddətdə. Mən sizə təşəkkür edirəm. Mən burada Türk Dövlətlər Təşkilatını da təklif edirəm. Təcili yığsın Qazaxıstan məsələsini müzakirə etsin. Necə ki qeyd edir, necə ki Türkiyə, Rusiya orada oturuşub bütün o Qazaxıstanı. Hələ ki rəsmi məlumat da yoxdur, üzr istəyirəm. Yəni Rusiya ordusunun Qazaxıstanda rəsmən o yerləşməsi ilə hansı əməliyyat sadəcə daxil olubdur. Var, amma, məlumat var ki, daxil olur. Bəli, məlumat var. Amma təcili Türk Dövlət Təşkilatı yığışıb Qazaxıstan məsələn müzakirə edilməlidir və Qazaxıstana lazım olan dəstək verilməlidir. Oradakı o küçəyə çıxan adamlar xarici dövlətlər tərəfindən idarə olunan, mənim Qazaxıstana çox sıx əlaqəm var. Başqa adamlar kimi oturub elə televizora baxıb çıxıb burada həyəcanımdan emosiya qapılmıram. Dəqiq məlumatım var və iki həftə bundan qabaq aldığım bir məlumatdır. Açığı deyim ki, çox təəssüf ki, mən bir vaxt Qazaxıstanda yaşayasam, daha çox məlumat. O məlumat mənə daxil olmuşdu, mən o məlumat əsasında iki həftə bundan qabaq istədim çıxan bu məsələlərlə bağlı danışam, sonra fikirləşdim ki, bəlkə o məlumatın özü səhiy deyil və yaxud da tək bir hadisədir. Yəni, orada o ixtişaçların hazırlanması ilə bağlı mənə məlumat daxil olmuşdu. Ancaq o məlumatı mən elə bil ki, təsdiq eləyən başqa əlavə mənə faqlar lazım idi da. Onlar da məndə yolu tutuşum Azərbaycanda şey eləyə bilmirdim ama. Sizin
Eğer sizin məlumatınız olursa, yəqin ki, Türk Dövlətləri Birliyindən də, o birisi dövlətlərin də məlumatı 100% olur. Bilirsiniz, söhbət nədən gedir? Siz neyini düşünürsünüz ki, məsələn, mən bu partiya sədriyəm? Azərbaycan dövləti haqqında dövlətin rəsmi orqanlarını az şey bilməliyim. Niyə? Yox, dövlətin rejissarı daha çoxdur. Baxın, onu deyirəm. Elə məqam var ki, mən dövlətin rəsmi orqanlarının dövlət... Yox, siz məqamları mənə də deyirsiniz, amma Milli Təhlükəsizlik Nazirliniz yox, Daxili İşlər Nazirliniz yox, Agentura Şəbəkəniz yox. Mən o baxımdan deyirəm ki, Türkiyənin 100 illik dövlətdir, böyük dövlətdir. Sizin məlumatınız varsa, onların belə məlumatı olub. Sizin dilinizə gətirirəm ki, çox təəssüf ki, məlumatları olub, amma hansısa bir şəkildə müdaxilə... Gecikiblər də, inanmayıblar ki, bu vəziyyət. Tokayevə inanıblar. Tokayev özü pastov belə də ora qoyulmuş bir an. Onlar belə düşünürlər ki, Tokayev bu addımı atmaz, amma atmaz, Türk Dövlətlər Təşkilatı yarandan da sonra Tokayevin Ermənistanla bağlı, Rusiyanla bağlı bir iki adı, mesela Kırım'ı bu yakınladı bilirsen de tanımaqdan imtina elədi. Dedi ki Rusiyanın ərazisidir. Ya da o gəlir. Bəli. İndi yani, şərt kimi qoymuşlar ki, bir neçə ciddi hadisə var idi. Bir, Nusultan Nazarbayevin deməsi ki, Azərbaycan gəlsin, girsin, kalitədən çıxsın. İki, Kırım'ı Rusiyanın ərazisi kimi tanıma. Axı bunu istənilən siyasətçi dərhal biləcəkdir ki, Qazaxıstanı bu cür addımlar atmağa məcbur edən bir güc var. O güc Qazaxıstanı məhv eləmək ərəfəsindədir ki, bu Nazarbayev kimi bir adam bilir ki, bu Kollektiv Təhlükəsizlik Şurası Türk dövlətlərinin düşmənidir. Məqsəd elə təzədən SSR bərpa eləməkdir. Azərbaycan da onu dəvət edir. Deməli, o qədər real bir təhlükə qarşısındadır ki, məcbur olub işğalçını müdafiə edirlər. Yaxşı, Türkiyənin bir Türk dövlətlər təşkilatına daxil olubsan, Türkiyə Kırımı tanımır Rusiyanın ərazisi kimi. Qazaxıstan necə tanımır? Bax, Azərbaycan tanımır Kırımı, düzdürmü? Qazaxıstan niyə tanıdı ki? Bu onu əsas verir deyəsən ki, görün bunlar nə qədər təhlükə qarşısındadırlar ki, məcburdurlar ki, bu cürə kəskin və Türk dövlətləri maraqlarına zidd, öz maraqlarına zidd bir mövqe ortalığa. Rusiyanın Kırımı işğalını tanıması elə Rusiyanın Qazaxıstanın şimal ərazilərinin iddiasına hədəməkdir. Qazaxıstan baxımından. Sən necə tanıya bilərsən? Sən gərək işğalı tanımayasan ki, özünün işğaldan qorunasan. Amma Qazaxıstan rəhbərliyi Kırımı tanıdılar. O deməkdir ki, Rusiyanın da işğalına belə deyə hədədir. Amma niyə bunu tanıdılar? Bu adımı niyə atdılar? O qədər ciddi Rusiya tərəfindən bunlar düşünürdü ki, bu addımlar atmağından bu ixtişaşda var, bu olmayacaq. Amma görünür Rusiya daha ciddi açığı ilə, inatkar bir mövqe ilə öz niyyətlərini həyata keçirmək istəyibdir. Yoxsa Qazaxıstan atdığı o 2-3 addım vardı, başqa addımlar da var. Rusiyanın işğalından qorunmaq üçün, baxmayın ki, Türk dövlətlərin maraqlarına ziddir, Qazaxıstan öz maraqlarına ziddidir, atmışlar o addımları. Amma o addımlar da xilas eləmədi Qazaxıstanı, Rusiya gəldi oraya girdi. Ümid eləyək ki, bizim millətimiz üçün, dövlətimiz üçün daha xeyirli hasil. O deməkdir, dünya qutardı. Qazaxıstandakı bu xəmir çox saparacaq. Rusiya nə qədər çox başqa ölkələrin arasında hərbi intervensiyalar girir, Rus dövləti bir o qədər məhv olacaq. Qoy girsin Qazaxıstana, Ukraynaya girsin, girsin Özbəkistan, ora bura, dağılsın Rus qoşunları bu cürə. Ondan sonra Rusiyanın məhv eləmək strategiyası SSR-i getirir, Əfqanistan ora bura girir, sonra dağıldı. Rusiyanın da eyni aqibət gözləyir. Həm də biraz çətinlik çəkirlər. Çünki əsas ordu qüvvələri Kırımda, Ukraynaya sərhəddə boyunca düzülüb. Bir ordu birləşmələri də Belarusiyadadır. Mən dünən oxudum Rusiya mətbuatından. Hələ fikirləşirlər ki, hansı ordunu göndərəcəklər ora, Qazaxıstana. Hələ fikirləşirlər, konkret rəsmi olaraq. Təşəkkür edirəm bir daha Sərdar bəy. Sağ olun, var olun, dəvətinizi qəbul etdiniz. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramının növbəti efir vaxtının sonuna gəldik. Mən sonunda hər birinizdən xahiş edirəm ki, bizim yayımı bəyənəsiniz, paylaşasınız, kanalımıza abunə olasınız ki, səslənən fikirlər, aparılan müzakirələr daha geniş auditoriyalara çata bilsin. Özü yaxşı baxın, dəyərli Azərbaycan xalqı, sabah yenidən daha maraqlı müzakirələrlə sizin qarşınızda olmağa çalışacağıq. Sağ olun, salamat qalın, görüşərik. Sağ olun.